Bildiyimiz kimi bizim eBay'deki axtarış yöntəmimiz bundan ibarətdir ki, biz məhsullar tapanda hər hansı bir axtarış sözünə və yaxud kateqoriyaya uyğun olaraq məhsullar tapırıq. Məsələn, əgər Halloween-a görə məhsullar tapmaq istəyiriksə, axtarış sözünə Halloween yazırıq və ona uyğun məhsullar önümüzə çıxır, biz də onlardan birini seçib analiz edirik. Amma bu videoda sizə elə bir axtarış üsulundan bəhs edəcəm ki, həmin məhsul araşdırma üsulunda həm daha az vaxt sərf edəcəksiniz, həm daha çox məhsullar tapacaqsınız, həm də tapdığınız məhsulların satma ehtimalı daha çox olacaq. Elə isə bu tərzdə daha çox videolar görmək üçün kanala abunə olmağı unutmayın. Biz isə başlayaq. Əvvəlcə onu deməliyəm ki, bu axtarış üsulunu həm eBay-in daxilində, həm də istifadə etdiyiniz bütün research alətlərində, yəni məhsul axtarış alətlərində istifadə edə bilərsiniz. Biz bu gün Zeekanalytics-dən istifadə edəcəyik, çünki Zeekanalytics bizə bu axtarış üsulunu yerinə yetirmək üçün bütün imkanları verir. Üstəlik, tapdığımız məhsulların vero olub olmadığını da bizə göstərdiyinə görə, biz bilə bilirik ki, artıq bu məhsulu yükləsək suspend olmarıq. Bu arada Zeekanalytics-i daha ucuz qiymət əldə eləmək istəyirsinizsə, açıqlamadakı linkdən əldə edə bilərsiniz. Deməli, Zeekanalytics-ə daxil olanda burada əsas səhifədə bəzi şeylər var. Məsələn, trending eBay products var, bunlardan bəhs eləmişik təbii ki. Və bizə lazım olan hissə burada trending dropshippers hissəsidir. Bu hissədə ümumi olaraq 30 gün ərzində çox satan dropshipperləri göstərir və bizə bu niyə lazımdır? Ona görə lazımdır ki, bu dropshipperlər öz mağazalarında dropshipping məhsulları satırlar və həmin dropshipping məhsullarını da biz daha ucuz qiymətə sata bilərik. Ona görə də bu mağazaları bir-bir incələyəcəyik və tapdığımız məhsulları, yəni çox satılan məhsulları mağaza daxilindən götürəcəyik və onların tədarükçülərini tapmağa çalışacağıq. Təbii ki, Zeekanalytics-dən istifadə edirsinizsə, o sizə həm məhsulları, həm tədarükçüləri, həm ver olub olmadığını, həm dropshipper olub olmadığını göstərəcək və işinizi xeyli asanlaşdırmış olacaq. Elə isə daxil olaq burada mağazaların birinə, məsələn belə bir mağaza var və bunun üzərindəki scan sözünə basdıqdan sonra həmin mağazaya daxil oluruq və həmin mağaza daxilindəki listingləri görürük. Üstəlik hansı listinq nə qədər çox satılıb, nə qədər satılıb, neçə dollarlıq satılıb və bu kimi məlumatları görə bilirik. Bu metoda dropshipper mağazasını partlatmaq metodu deyirlər, bunu da yadınızda saxlayın. Mağazaya daxil olanda burada 3000-dən çox listingin olduğunu görürük. Bu deməkdir ki, bu mağaza daxilində çoxlu satmalı məhsullar var. Üstəlik buradakı ikon dropshipper olduğunu bildirir. Yəni bu mağaza dropshipper mağazasıdır. Heç bir FBA modeli falan istifadə edəmirlər və aşağı endikdə həmin məhsulların nə qədər çox satıldığını, hansı məhsulun nə qədər satıldığını görə bilərik. İlk növbədə burada sales hissəsi var. Yəni 30 gün ərzində bu məhsullar nə qədər satılıb, bunları görə bilirik və onun qarşısında da total sold miqdarı var. Yəni bu məhsul ümumilikdə nə qədər satılıb. Bizə əsas lazım olan sales hissəsidir, çünki 30 gün ərzində bizə çox satılan məhsullar lazımdır. Təbii ki, əgər burada total sold miqdarına görə də qarşılaşdırsaq, biz fərqli məhsulların ümumilikdə çox satıldığını görmüş ola bilirik. Bunu istədiyiniz metoda əsasən eləyə bilərsiniz, amma bizə əsasən lazım olan son 30 gündə çox satılan məhsuldur. Deməli, elə ilk sırada belə bir məhsul görürük. Və bu məhsulun üstə daxil olanda təbii ki, həmin məhsulun eBay-dəki listinqinə getmiş olacaq. Bu bir kənarda qalsın. Burada sağ hissədə bu məhsulun neçə nəfər tərəfindən listinq olduğunu, yəni normal olaraq bizim rəqiblərimizi görürük və ondan da sağ hissədə həmin məhsulun tədarükçülərini görə bilərik. Bu qutunun üstə bir dəfə basdıqda bu axtarış vasitələri ilə həmin məhsulu axtara bilirik. Məsələn, Amazon-da axtara bilərik bu məhsulu. Gördüyünüz kimi Amazon-da bu məhsulun adına uyğun gələn məhsulları bizim önümüzə çıxarır. Və yaxud daxil olub biz Walmart-da axtara bilərik. İstəsəz buradan AliExpress-də, CJ-də və başqa axtarış vasitələrində necə də Google-da axtarmanız mümkündür. Burada Google-da axtarış onu yerinə yetirir ki, əvvəlki metodlarda sizə bəhs elədiyim şəkil vasitəsilə axtarışı yerinə yetirir. Yəni biz bir də həmin məhsulun şəklini tapıb Google-da search by image deyərək axtarmalı olmuruq. Sadəcə elə bunun üstə basdıqda həmin şəkli birbaşa Google-da axtarmış oluruq. Burada ən sağ hissədə isə həmin məhsulun üzərində ümumi bir axtarış eləmək olur. Yəni bu məhsul ümumilikdə eBay platformasında nə qədər satılıb, neçə nəfər tərəfindən satılıb və ümumilikdə göstəriciləri nələrdir. Burada gördüyümüz kimi 16 dənə satılıb cəmi olaraq. Elə bu 16 məhsulun 14-ünü bu mağaza satıb və daha sonra həmin məhsul ümumilikdə 45 listingi var bu məhsul adına və ümumilikdə gəlir, yəni earning 347 dollardır. Aşağı indikdə təbii ki, bu məhsulların digər listinglərini də görə bilirik və elə isə vaxt itirmədən bu mağazanın başqa məhsullarına gedək. Göründüyü kimi burada belə bir məhsul da var. Bu arada əgər bu qutuların üstündə, yəni dropshipper qutularının üstündə belə bir quş işarəsi varsa, yəni bunlar Amazonda mövcuddur deyə bilinir. Əgər boşdursa bunları tapmaq biraz çətindir məsələsinə çevrilir. Yəni bunu da əvvəlcədən bilmiş oluruq. Yəni hər məhsul üçün ayrıca gedib tədarükçü axtarışı eləməmiş oluruq. Məsələn, burada belə bir məhsul var və həmin məhsulun kənarındakı
qutuya bastıqda birbaşa həmin məhsulun eBay-də, yəni bu satıcı tərəfindən satıldığı listingi və Amazon-dakı listingini görə bilirik. Gördüyünüz kimi Amazon-da 28 dollara, eBay-də isə 39 dollar 11 sentə satılır. Əgər ətraflı öyrənmək istəyirsinizsə, yenə məhsulun kənarındakı Scan Title hissəsinə basırsınız və bu arada həmin məhsul bu 30 günlük bir müddət ərzində nə qədər satılıb, kimlər tərəfindən satılıb, ümumilikdə nə qədər qazanc gətirib, bunları görmək mümkündür. Demək olar 80%, yəni 11 ədədi bu mağaza tərəfindəndir və üstəlik qiymətlər də o qədər aşağı deyil. Yəni 39 dollardan demək olar aşağı bir qiymət yoxdur. Ümumi olaraq gördüyünüz kimi Zika Analytics vasitəsilə biz fərqli bir məhsul araşdırma yöntəmini istifadə edə bilirik. Bu həm bizə vaxt qazandırmış olur, həm bizi suspenddən qorumuş olur, Vera məhsulları taparaq, həm də dropshipperləri görüb onların mağazası daxilindəki məhsulları tapmağımıza səbəb olur. Məsələn, bəzi məhsulları araşdıranda görürük ki, bu məhsulların 15 dənə rəqibi var və amma həmin rəqiblər qiyməti biraz daha aşağı çəkərək heç bir profit marjin buraxmayıblar. Yəni bizə kar edə biləcəyimiz bir məbləğ buraxmayıblar. Amma bayaq da örnəkdən gördüyünüz kimi bu alət vasitəsilə elə məhsulları tapmalıyıq ki, həmin məhsulları rəqibləri var, amma rəqiblər aşağı qiymət vermədiyinə görə bizə də yuxarı gəlirlər buraxmış olurlar. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, sizlər üçün faydalı bir video oldu. Digər videolarda görüşmək ümidi ilə sağlıqla qalın.